Mənim 5 yaşım var. Həftələrdir xəstəyəm. Nənəm xəstəxanada mənim yanımda qalır. Və hərdən də evə gətirirlər. Ağrı acını yadımda deyil, necə çəkmişəm. Amma onu bilirəm ki, həftələrlə xəstə olduğum üçün xəstəxanaya tez-tez gedib gəlirəm. Bəzən orada qalıram, nənəm mənə qulluq edir. Və bir gün xəstəxanada ikən atamın həkimlərlə danışdığını gördüm. Nə danışdıqlarını anlamasam da, atamın çarəsiz şəkildə baxışlarını döşəməyə zillədiyini gördüm. Və mən onu sakitləşdirmək üçün, ata, mən artıq yaxşıyam, həkimlərə de, məni evə apar dedim. Bu anda nənəmin gözlərində muncuq kimi iki damla yaş gördüm. Körpə idim deyə həmin vaxt ona elə də əhəmiyyət verməmişdim. Mən ona diqqətlə baxanda nənəm üzünü çevirdi. O iki damla göz yaşı nənəmin qırışlarla dolu sifətində itib batdı. Və illər keçdi. Mən o xatirəni mürgüləmiş şəkildə beynimin arxasında bəslədim. Amma o haqda heç vaxt düşünmədim. Artıq mən böyüyürdüm və konservativ bir cəmiyyətdə qız uşağı idim. Ətrafımdakı qadınlar mənə tez-tez xatırladırdılar bunu. Xüsusilə də nənəm, sən qız uşağısan deyirdilər. O bir fakt idi. Həqiqətən mən qız uşağı idim. Yəni, faktı dəyişmək mümkün deyildi. Amma onun ardınca başqa bəyanatlar gəlirdi. Sən qız uşağısan, fərqli olmalısın. Sən qız uşağısan, sakit olmalısın. Sən qız uşağısan, bu bərklikdə gülməməlisən. Sən qız uşağısan, oxumağına ehtiyac yoxdur. Sən qız uşağısan, yemək bişirməlisən. Və beləliklə, nənəmin bu bəyanatları məni ondan uzaqlaşdırmağa başladı. Cismən nə qədər yaxın olsaq da, mən mənə nənəmdən çox uzaqlardaydım. Düşünürdüm ki, xalqın uşaqlarının nənəsi nağıllar söyləyir onlar yaxanda. Onlara sevgi bəyanat verir və bunu mən nağıllarda oxuyurdum. Amma mənim nənəmsə, beləcə illər ötürdü, mən məktəbə getdim. Müəllimlərim nənəmdən heç də fərqlənmirdi. Onlar da bu cinsi ayrı seçkiliyi hər dəqiqə başımıza qaxırdı. Və mən artıq özümü gücsüz hiss edirdim. Düzdür, daxilimdə qisas hissi böyüyürdü. Mən onların hamısından mənən uzaqlaşırdım. Amma bir gün, təxminən 15 yaşım olardı, nənəm dünyasını dəyişdi. Və həmin an mən bir acı həqiqət anladım. Mən nənəmdən mənən o qədər uzaq olmuşdum ki, ona sevgimi bəyan edə bilməmişdim. Mən çox gecikmişdim. Bir anlıq özümü haqlı saysam da, 5 yaşımda baş verən o hadisə yadıma düşdü. O iki damla, muncuq kimi, nənəmin üz gözündə itib batan o iki damla göz yaşları mənə nənəmin sevgisini xatırlatdı. Və bir anlığa mən artıq 15 yaşında olduğum üçün daha çox analiz etmək qabiliyyətinə malik olduğum üçün mən düşündüm ki, əslində nənəm məni çox sevirmiş. O iki damla göz yaşları sevginin mücəssəməsi idi. Və əslində nənəm konservativ bir cəmiyyətin qurbanı idi və o məni bu cəmiyyətdən qorumaq üçün hər dəqiqə başı qız uşağısan deyirdi. O məni özünün keçmişinə hazırlayırdı. Çünki hələ bizim nəsildə, qohumda, eldə, obada oxumuş qız yox idi. Və mən bu xəyalları gömməli idim. Nənəm düşünürdü ki, mən də oxumayacam, sadəcə bir ev xanımı olacam və salam, ona görə də bişirib düşürmək mənə bəs edərdim. Və beləcə illər ötdü, atam böyük bir qərar verdi, böyük bir dəyişiklik oldu. Çoxları atama qarşı çıxdı ki, qız uşağını oxumağa niyə göndərirsin? Və mən müəllim oldum. Və mən özümə söz verdim ki, mən
Nənəmə bəyan edə bilmədiyim, çox-çox gecikdiyim o sevgini öz şagirdlərimə bəyan edəcəm. Amma necə? Çox çətin idi. Sevgini göstərməyi yollarını araşdırırdım, tapa bilmirdim. Axı, müəllim olanda da mən ciddi olmalıydım. Çox ciddi olmalıydım ki, uşaqlar dərslərini oxusunlar. Sonra illər ötdü. Biz həyatın taleyin qisməti ilə Amerikaya köçdük və orada mən müəllimlik sənətini davam etdirdim. Burada həmkarlarımdan çox şey öyrəndim. Doğrudan da gördüm ki, sadəcə bir təbəssümlə mən uşaqlara öz sevgimi bəyan edə bilirəm. Mənim təbəssümüm o qədər şeyi dəyişirdi ki, nənəmin vaxtı ilə mənə qadağan etdiyi gülüşlərimə heç kəs demirdi ki, bəsdir Dilbər, bitdi sən qız uşaqsın. Və beləcə mən sevgini, təhsildə sevginin rolunu araşdırmağa başladım, çox şey tapmadım. Amma son 5 ildə mən müəllimlərlə işlədiyim üçün, yəqin ki, hamınız bilirsiniz, amimin təlimçi müəllimi kimi, müəllimlərlə işlədiyim üçün mən bunu da çox araşdırdım. Azərbaycan müəllimlərində gözəl şeylər çoxdur. Amma uşaqları olan sevgi arxa plandadır. Və onlar da mənim keçmişdə olduğu kimi sevgini bəyan etməkdən qorxurlar. Sonra bir bloqa rast gəldim. Həmin bloqda qeyd olunurdu ki, Finlandiya təhsil sisteminin uğurunun arxasında görəsən, sevgi əsaslı təhsil durmur ki. Bir az da araşdırdım. Laplandiya Universitetinin bir neçə tədqiqatçı müəllimi bu barədə birgə araşdırma aparmışdılar. Və mən həmin məqalələri tapıb oxuduğuma görə çox sevindim. Doğrudan da, əslində, mən var gücümlə inanıram ki, həqiqətən də Finlandiya təhsilinin uğrunun arxasında bugün uşaqlara olan sevgi dayanır. Və bu sevgini 1860-cı ildə Uno Signas, Finlandiya təhsilinin, Finlandiya ictimai təhsilinin atası sayılan Uno Signas, pedagoji sevgi sözünü ortaya gətirmişdi. Hətta az qala əsr yarımdan da çox bir müddətdə. Bəs biz niyə bundan xəbərsizik? Və mən oxudum ki, Finlandiya təhsil sistemində əslində sevgiyə çox əhəmiyyət verilir. Və burada sual ortaya çıxır. Bəs pedagoji nüfuz və pedagoji sevgi arasında olan məsafəni necə uyğunlaşdırmaq olar? Və buna cavab olaraq bildirilir ki, əslində müəllim nüfuz sahibidir və bu şagirddə yoxdur. Şagird nüfuz sahibi ola bilməz. Amma müəllim bugün nüfuz sahibi olsa da belə, o dərk etməlidir ki, əslində o düşünməməlidir ki, uşaqlar onunla bərabər səviyyədədirlər, buna borclu deyirlər. Amma müəllimin borcudur ki, düşünsün ki, həmin uşaqlar gələcəkdə onun potensial hüquqlu bərabər şəxslərdir. Bu, uşağın gələcəyinə olan sevgi, gələcəyinə olan ümiddir. Və tədqiqatlar göstərir ki, əslində uşağın akademik uğursuzluğunun və davranış pozuntularının arxasında müəllimlərin sevgisiz verdikləri rəylər durur. Yəni, mənfi rəylər durur. Biz müəllimlərlə işlədikcə, mən müəllimlərə belə sual verirəm. Axı, siz bu sənətə niyə gəlmişsiniz? Çox şikayətlər eşidirik, maaşımız azdır, bizə münasibət yaxşı deyil və s. Və çox zaman da mən bu sualı verəndə onların cavabı bu olur. Uşaqları çox sevirik ona görə. Mənim növbəti sualım isə belə olur. Bəs o sevgini uşaqlara necə bəyan edirsiniz? Çox çətin sualdır. Əlbəttə ki, mən müəlliməm, mən ciddi olmalıyam və uşaq bilməlidir ki, o dərsini oxumalıdır. Ona görə də mən onu göstərə bilmərəm. Və Finlandiya təhsil sistemi isə hələ də inanır ki,
Əgər uşaq 10 misaldan yalnız birini edibsə, biz ona müsbət rəy verməliyik. Burada müsbət rəy uşağın bir misalı düzgün etdiyinə yönəlir və sonrakı mərhələdə müəllim həmin misalların və ya məsələlərin növbəti mərhələdə necə həll olunacağına yardım göstərir. Və doğrudan da sevgiyə əsaslanan təhsil, mən inanıram ki, dünya təhsilini xilas edəcək. Bugün təhsil sistemi də sürətlə qloballaşır. Biz artıq bir ölkənin vətəndaşı olub qala bilmirik. Biz dünyanın vətəndaşıyıq. Biz bu gözəl planetin, yer kürəsinin vətəndaşlarıyıq. Və uşaqlarımızı onların fərqli gələcəyinə hazırlamalıyıq. Amma biz bilmirik o gələcək onlar üçün nə göstərəcək. Ona görə də sevgi, emosional bir hiss olsa da, müəllim məcburi şəkildə onu emosional şəkildə biruzə verməməlidir. Müəllim bu sevgini seçim şəklində etməlidir. Yəni, müəllim həqiqətən də seçim etməlidir ki, mən uşaqları çox sevirəm və bu sevgimi tədris zamanı daima nümayiş etdirirəm. Mən inanıram ki, dünyanın sevgi xilas edəcək. Və mənə tez-tez müəllimlər də sual verir. Dilbər xanım, fikirləriniz bizi sevindirir. Bəzən rəylər gəlir. Dilbər xanım, siz deyəndən sonra biz uşaqlara gülümsüyürük. Sevgi göstəririk. Çox fərqi var. Doğrudan çox fərqi var. Və mən də öz tədris prosesində körpə uşaqlardan tutmuş böyüklərə qədər dərs demişəm, təcrübəm böyük olub. Amma sizə balaca bir epizodu danışıb, bununla da bitirəcəm. Bəs mən özüm sevgiyə necə nail oldum təhsildə? Bu məni çox düşündürürdü. Və bir gün 4-5 yaşlı uşaqlarla işlərkən sinifimdə biraz Azərbaycan dilində desək çətin bir uşaq var idi. Özündən tez çıxırdı və tez-tez təkrar edirdi ki, mən çıxıb gedəcəm. Bir də heç vaxt bura qayıtmayacağım. Və bu sözü təkrar-təkrar deyirdi. Bir gün mən dizi üstə çöktüm, onun səviyyəsinə gəldim və sakitcə pıçıldadım. Sən bilirsən, gitsən nə olacaq? Mən çox darıxacağım. O isə gözlərini üzümə zilləyərək mənim dediklərimin həqiqətə uyğun olub-olmadığını yoxlayandan sonra əlini ürəyimə uzatdı və dedi, Dilbər müəllimə, siz narahat olmayın, mən həmişə sizin ürəyinizdə olacağım. Təşəkkür edirəm.